Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Azərbaycan hökuməti ilə Türkiyə hökuməti arasında müdafiə sənayesi sahəsində əməkdaşlıq haqqında sazişi təsdiqləyib. Dövlət başçısı bununla bağlı müvafiq qanunu imzalayıb. Qanun imzalandığı gündən qüvvəyə minir. Qeyd edək ki, saziş Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğanın 2017-ci ilin oktyabr 31-də Azərbaycana səfəri zamanı imzalanıb. Səfər çərçivəsində Azərbaycan-Türkiyə Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının 6-cı iclası keçirilib. Toplantıdan sonra sənədlər imzalanıb. Sənədi Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və Türkiyənin o zamanki Milli Müdafiə Naziri Nurettin Canikli imzalayıb. İmzalanan anlaşmaya əsasən Türkiyə SOM tipli 250 km məsafədən təyyarədən atılmaqla hədəfi yüksək dəqiqliklə vuran raketlər verəcək. Bu raketlərlə Azərbaycan Ermənistanı bütün dərinliklə 300 kilometrə qədər vurmaq iqtidarındadır. SOM B1 tipli qanadlı raketin maketi əvvəllər Azərbaycanda keçirilən parad zamanı göründülənib. SOM qanadlı raketi Türkiyənin Müdafiə Tədqiqat və İnkişaf Mərkəzi olan TÜBİTAK SAGE tərəfindən layihələndirilib. Raketin istehsalı və xarici dövlətlərə satışı məsələləri Roketsan şirkətinə həvalə olunub. Uzun mənzilli SOM raket ailəsinin SOM-A, SOM-B1, SOM-B2, SOM-J kimi konfigurasiyaları mövcuddur. 2006-cı ildən itibarən konstruksiya işləri davam etdirilir. Konstruksiya işləri davam etdirilən raket həm hərəkətdə olan, həm də stasionar hədəfləri məhv etmək üçün nəzərdə tutulub. Quru, dəniz və hava platformalarından buraxıla bilən yüksək dəqiqlikli, yeni nəsil qanadlı raketdir. SOM-in modul quruluşu oxşar raket sistemləri ilə müqayisədə daha çox əməliyyat rahatlığı təklif edərək müxtəlif variantların yaradılmasına imkan verir. SOM qanadlı raketlərinin ilk 3 versiyası olan SOM-A, SOM-B1, SOM-B2 hazırda Türkiyə Hərbi Hava Qüvvələrinin silahlanmasında olan F-16 və F-4Y-20 2020 döyüş təyyarələrinə inteqrasiya olunub. 2018-ci ildən itibarən Türkiyəyə təhvil verilməli olan 116 ədəd F-35 döyüş təyyarələrinin daxili sursat bloku isə 4 ədəd SOM-J qanadlı raketləri ilə təchiz olunmalıydı. Bütün raketlər tuşlama, navigasiya və ərazi navigasiya sistemi ilə təchiz olunur. Bundan əlavə SOM-B1 və SOM-B2, SOM-J infraqırmızı özü tuşlanan başlığa, avtomatik hədəf ələ keçirmə və elektron-optik korreliasiya alt sisteminə malikdir. SOM-A və SOM-B1 230 kilogramlıq nüfuz etmə döyüş başlığı, o cümlədən SOM-B2-də eyni kütləli tandem nüfuz etmə başlığı ilə təchiz olunur. Ümumi çəkisi təxminən 600 kilogramdır. Raketin ümumi uzunluğu təqribən 4 metrdir və 250 kilometrdən çox mənzilli var. SOM-J isə 140 kilogram döyüş başlığı daşıyır.